Kürdəmir rayon sakini Dadaşov Nurlan Səyyadoğlu Azərbaycanın ərazi bütövlüyü işğal altında olan torpaqların azadlığı uğrunda gedən döyüşlərdə 2020-ci ilin oktyabrında qəhrəmancasına vuruşaraq həlak olub, şəhidlik məqamını ocalıb. Nurlan çox zəhmətçi iş, ağıllı, qayğıçı iş, istiqanlı, məsuliyyətli, zirək uşağıydı, qoçaq idi, mərd uşağıydı, yalanı xoşlamazdı, kiməsə böhtan atmamağı xoşlamazdı, düz uşağıydı ümumiyyətlə. İstir evdə, istir məktəbdə, heç bir vaxt, istir kənd cəmatından, heç qoşulardan, heç bir vaxt ondan şikayət eşitməmişəm, deyilməyib. Hamı onu çox istəyirdi. Hamı özünün böyüklə böyük idi, çiçiklə çiçik idi. Hamı özünə balaca olsa da yaşın az olmanı baxmıyor. Hamıdan özünə hörmət qazanmışdı, hörməti göstərmişdi. Ümumiyyətlə də, nəticəsində də hörməti qazanmışdı özü. Üç ayına sosunda getdi, düşdü, hərbi hissədə qulluq etdi. Oradan təlimlərə qatıldı Prisiyaqasından sonra. Təlimlərdə seçilib, cəhliyinə, zirəhliyinə seçilib. Şəhşət klubunun bölümünü seçilib götürülmüşdü xüsusi təyinata. Cəllabat oranında xüsusi təyinatda getdi, xidmət elədi qalan hissəsin. Bir il nəsiyyəli olmuşdum, harbiyə qatılandı, bir il olmuşdu. Buradan oxuyan üçü günündə ilə, üçünə keçən gecə şəhid olmuşdu. Mən onun 20 yaşını elədim. Onsuz eləsəm də hiss edirəm ki, o mənim yanımdadır. Bax, bəlkə də bu saat bu otaqdadır, mənə eşidir, yanımdadır, ruhu. Ruhu mənimlədir. Onu heç var, itirməyimə barışmıram. Ruhu mənimlədir. Hara geçsən, harada olsan. Onu çünki başqadan bəlkə də hiss edə bilməz. Mən onu anasıyam, mən onu hiss edirəm. Ki, o mənim yanımdadır. Elə bir oğlu böyüdüyüm üçün, elə bir oğlu Allahın mənə verdiyi üçün çox şanslıyam. Nurlanla oktyabrın bir gün danışmış o. Deyirdi, hər şey yaxşıdır, narahat olmayın. Bəs mənimlə çox danışdı, ürək açıq, nə qədər, nə qədər, hələ yəni bu qədər danışmamışdı. Elə bir ki, Allah Taala bir hissi də göndərmişdi ki, ona ürəyi boşaltdı. Özə mənimlə çox münasibəti yaxşı idi. Həm qardaşıq, həm də belə qardaşıq da başa düşdü. Nətər vardı, yəni anamla da ən çox münasibəti vardı. Yəni, çox şeyin yəni mənə deyirdi. Oktyabrın üçü günü şəhid oldu, xəbər gəldi. Mənə əmim zəng elədi ki, ha, vəziyyə belə. Mən də Bakıda idim o zaman. Gəldim, gördüm ki, şəhid xəbər gəldi. Allah bütün şəhidlərə rəhmət eləsin, qazilərə can sağlığı. Hələ gənc əskəri ikən fərqlənən Nurlan xüsusi təyinatlı Qarovul bölüyündə xidmətə başlayıb və tez bir zamanda ətrafındakıların rəğbətini qazanıb. Biz üçün çətindir, birinci, üç, alt günlük nurlanısız qeyd edirik. Allah bütün şəhid analarına səbir versin. Onların yeri cənnətdir. Bizə o bu ilki alt günün cənnətdə qeyd edir, nə deyib. Bütün şəhidlərə rəhmət diləyirəm Allahdan. Analara da səbir diləyirəm. Döyüşçü bir insan olubdur. Yəni, mən işləyirdim xüsusi təyinatlıda 9 ildir ki, gizli kimi xidmətim vardı. Amma əskər olmağına baxmayaraq, o bizdən seçilmirdi. Həqiqətən, xüsusi təyinatlı əskəri kimi elə bir ki, Narmanlı neçə dənə kurs keçibdir, yəni elə bir insan kimi döyüşürdü yəni. Birinci döyüşümüz olub Kəlbəcər istiqaməti, onların birinci eşalonu darmadağın olandan sonra daha önce Füzulun müəyyən qədər istiqamətindən irəlilədik. Növbəti tapşırıq bizə Cəbrailə gəldi. Cəbrailə tapşırıq Cəbrailə oldu. Növbəti tapşırıq ora olduğuna görə ora yönəldik. Döyüşdə, qızğın döyüşdə gedir. Yəni, necə deyim, həqiqətən də hamı bilir ki, ən güclü döyüş Cəbrail, Füzuli istiqamətlərində oldu. Nurlan orada da Cəbrail istiqamətində. Cəbrail, deyərim ki, şəhərinə arası bir 10 kilometr qalmış şəhərdə oldu. Vətənin yenilməz cəsur oğlu Azərbaycanın əzəli torpaqlarının geri qaytarılması uğrunda gedən döyüşlərdə göstərdiyi şücaətə görə, Füzulinin azad olunmasına görə vətən uğrunda və cəsur döyüşçü medalları ilə təltif olunub.
qəbrin nurla dolsun, üzü nurlu şəhidim.